Ay atam anam sənə qurban. Allah şeyhi bizim başımızın üstündən əski eləməsin. Bu baş ağrısı məni tamam dəli eləyir. İnan ki, nə gecəm var, nə gündüzüm. Gedirəm usta Cəfərin yanına, deyir ki, qanım çoxdur. Səndən qan almalıyam. Özə qırvənkəsi 10 manata. Gedirəm bir bağır ağanın yanına, deyir sən qanın azdır. Sənə qan yeritməliyəm, qırvənkəsi 20 manata. Başıma dön. Və sonradan xəbər tutmuşam, bəs bir bağır ağa gedib usta Cəfərdən mənim qanımı alıb, dübarədən özümə yeridim. Hə? Başıma dönüm. Elə deyinə şeyxin mərhəməti üstümüzdən əskik olmasın. Daha heç nə lazım deyil. Başımın ağrısı tamam keçəcək. Sənin başın şeyxin əlində. Elə zənn elə ki, ərizən qəbul olundu. Çox sağ ol, çox sağ ol. Allah sizdən razı qalsın.